Hadisə rayonun Cardam kəndində baş verib. Belə ki, kənd sakini Murad Xəlilov örüş sahəsində qoyunları otardığı bir vaxtda gözlənilməz hadisə ilə qarşılaşıb. Ya, biz heyvanımızı çöldə otarırdıq, öyle sahəm o aşağı tərəfində görürük ki, bir qəfil 3 dənə quş heyvanlara cumdu. Heyvan da dağımdığım oldu sahə ilə bir. Heyvanı topalayıncan elə 3-ünü, 4-ünü para-para elədilər. Təzdən heyvanı topalıb gəldim, gördüm ki, ikisini yıxıb yerə, dağıdıb da təmiz. Sökür şartışar üstündə yiyir daha heyvanı. Kənd sakinləri güman edir ki, vəhşi quşlar tərəfindən öldürülən xırda buynuzluların leşləri yırtıcılar tərəfindən də aparılıb. Hadisə belə oldu ki, biz getdik, Murad mənə zəng elədi, qonşum ki, gəl mənə köməyə, heyvanlara hücum olubdur. Getdik heyvanlara baxdıq, yaralı, 3-4 dənəsi yaralı, ikisinin üçün parçalayıbdı, keçiyə cummuşdu. Dağımdım, qoyunlar heç bu özü başı itmişdi, aynə yür, aynə yür. Gəldik, götürdük, gəldik qoyunlar. Bu günlərində səhər-səhər getdik ki, həmən leşlərə baxaq, ya leşin sümüyü var, heç bir şey yox. Saqqal canavar yiyib götürüb gedib, hamısı. Vəhşi quşların təkrar qayıdacağından, sakinlərə və heyvanlara hücum etməsindən narahat olduqlarını deyən kənd sakinləri, vəhşi quşların qartal və ya quzğun olduğunu iddia edirlər. Hadisə baş verən əraziyə baytar həkimlər gələrək yaralı heyvanlara tibbi yardım göstəriblər. O cümlədən 5 baş olur. Onun 2 başı salamat idi, 3 başın cəsədini tapa bilmədik. Yəni yerində yox idi, özərin deməyinə görə. Hadisə yerinə getdik, 3 başın cəsədi yox idi. Yəni ola bilsin vəhşi heyvanlar dağıldı. Amma tibbi yardım vardı. Qaldı 2 başı, həyətdə yaralılar vardı. Onlara da baytarlıq xidməti göstərdik. Necə lazımdır müalicə? Suza qarşı vaksinasiya. Bəli. Müalicəsini apardıq, müalicə tədbirini apardıq. Yəni quduzluğa qarşı da. Özümüzdə baytar nahiyəsindən? Boyun nahiyəsindən caynaq yeri vardı hər ikisində. Qan damcısı da gəlmişdi. Vardı, qan izləri görkürdü. Həm də caynağın izi də görkür, boyun nahiyəsindən. Kənd sakinləri deyir ki, qoyun otarmaq qorxulu və təhlükəli olsa da, amma yeganə gəlir sahəsi maldarlıq və qoyunçuluqdur. Çəkilişi yekunlaşdırıb kəndi tərk edərkən kameramızın gözündən bir görüntü yayınmadı. Soyuq havada qoyun sürüsü otaran bu uşağın cəmi 12 yaşı var. 4-cü sinifdə oxuyan Niyamətlinin kənddə baş verən hadisələrdən xəbəri də var, qorxusu da. Qorxun əvvəl biraz canavardan çaqqala, quzlaşıq da. Çox da olmasa leş təzadlar yeyib quzlaşırlar. Ümid edək ki, bu kəndə təkrar vəhşi quşlar bir daha eniş etməz, heyvanlara və bu balacalara ziyan vurmazlar. Şəmsdan Fikrətli, Rəşid Rəşidov, Dünya TV.